akşamınız xeyir, Azərbaycan saati 1-dədir. Bu həftə ölkənin daxili siyasi həyatında baş verən mühüm hadisələrdən biri Real Partiyasının sədri İlqar Məmmədovun azadlığa buraxılması oldu. İlqar Məmmədov şərti olaraq azadlığa buraxıldı. Bu, onun siyasi fəaliyyətinə ciddi təsir göstərməsə də, hər halda ölkə xarici səfərlərini əngəlləyəcəyi şübhəsizdir. İlqar Məmmədov 5 ildən artıqdır, 5 il 7 aydır həbsdədir və bu müddət ərzində onun azadlığa buraxılmaması üçün elə bir hüquqi ilişik qalmamışdı. Avropa Məhkəməsi də bir neçə qərarı ilə onun azadlığa buraxılmasının zəruri olduğunu israr etmişdi, eləcə də beynəlxalq təşkilatlar bu məsələ ilə bağlı çox saylı kampaniyalar aparırdılar. Onun həbsdə saxlanmasının heç bir hüquqi və siyasi əsası da qalmamışdı. Sadəcə girov kimi həbsxanada saxlanılan İlqar Məmmədov ölkədə çoxlu sayda siyasi dustaqlar korpusunu əvvəlcə hərəkat lideri, sonra isə partiya sədri kimi süsləməkdə idi. Ölkədə isə siyasi məhbusların sayı həddindən artıq çoxdur. Təbii, İlqar Məmmədov ölkə siyasətinin ciddi simalarından biridir. Amma məsələ burasındadır ki, əgər istənilən ölkədə hətta bircə nəfər belə siyasi dustaq varsa, bu o deməkdir ki, istənilən zaman onların sayı 100 nəfər də ola bilər, 200 nəfər də daha artıq da ola bilər. Azərbaycan isə bu təcrübəni uğurla tətbiq edən bir despotik idarəçiliyin altındadır. Şəkidən məni faktiki maşına 30-durdular və kətirdilər. Burada bizim uşaqlar orada bir xeyli adam vardı məhkəmə zalında. Gözlədilər. Mənə ancaq yolun ortasında icazə verdilər ki, zəng eləyim, xəbər edeyim ki, yağırlar bizə çatacaq. Onlar da yoldadırlar, gələcəklər. Yaxın günlərdə ətraflı hər birinizlə tanış olacağım, hər birinizlə görüşəcəm. Media mənsubları ilə də, fəallarla da, bütün cümhuriyyətçi fəallarla. 5-ci günü bu qədər adama görə təxirət salındı. Bəli, 5-ci günü mən bildiyimə görə mən vəkillə də söhbət elədim. Onlardan belə bir mesaj gəldi, hakimiyyətdən belə bir mesaj gəldi ki, həddindən artıq çox adam gəlmişdi. Həddindən artıq çox adam gəlmişdi. Ona görə həmin səni buraxmaq olmazdı filan. Amma yəni atmosfer burada da atmosferdir. Çox sağ olun, çox sağ olun, çox minnətdarım. Əslində, İlqar Məmmədovun bu qədər təpkilərdən sonra azadlığa buraxılması üzərində bir də şərti sözünün vurğulanması o deməkdir ki, hökumət bu addımı xoşluqla atmayıb, buna məcbur olub, amma eyni zamanda bir müxalif partiya sədrinin fəaliyyətinə nəzarət imkanlarını da əlində saxlamaq istəyib. Başqa tərəfdən, İlqar Məmmədovun şərti olaraq azadlığa buraxılması hökumətin siyasi həbslər praktikasından imtina edəcəyini də rahatça təsəvvür etməyin çətinliyini göstərir. Bu ərəfədə bəzi mülahizələr var ki, İlqar Məmmədovun azad edilməsi Almaniya kansleri Angela Merkelin Azərbaycana səfəri ilə bağlı ola bilər. Açığı, mən bu məsələdə bir mənalı olaraq bu mülahizəni dəstəkləmək istəmirəm. Daha önəmli məsələlər də var. İndi qonşu ölkələrin başının üstündən əsən yerlər Azərbaycanı da haqlaya bilər. Buna görə də hökumətin öz imici üzərində bir azca işləməsi gərək olub. Bundan əlavə, Avropa Şurası Parlament Assambleyası da Azərbaycanda siyasi məhbuslar üzrə məruzəsi ayırıb. Məruzəsi xanım İslandiyalı deputat Toril Sunna Evarstodbir bu ayın sonu sentyabrın əvvəli öz hesabatını bitirib Aşbaya təqdim etməlidir. Bu hesabatın da hansısa abzaslarına mülayimlik qazandırmaq cəhdi də olmalıdır ortalıqda. Eləcə də Azərbaycandan siyasi məhbuslar məsələsinə bir dəfəlik son vermək üçün tələblərin sayı, rangı durmadan artır. Bir məsələni də nəzərə almaq lazımdır ki, çevrədəki dövlətlərin iqtisadi potensialına vurulan ağır zərbələrin fonunda İlham Əliyev Avropa ilə daha fəal iqtisadi münasibətlər qurmağa məcburdur. Hətta tamamilə mümkündür ki, İranla və Rusiya ilə ikitərəfli iqtisadi münasibətlərin bəzi sahələri də Azərbaycan üçün seçim şərti olaraq irəli sürülsün. Məsələn, Amerika sanksiyalarının altına düşən Rus banklarından biri olan Bank VTB-də İlham Əliyevin də aksiyaları var. İlham Əliyevin özü bir yana Azərbaycan Dövlət NİF Fondunun da bu bankda 500 milyon dollarlıq sərmayəsi var. Eləcə də başqa bir çox belə sahələr var ki, onlar çox həssas zonalar sayıla bilər. İndiki halda xüsusilə də Türkiyə, Rusiya və İrana qarşı iqtisadi sanksiyaların şiddətinin artması nəticəsində Azərbaycanın seçim imkanları da daralır.
Məsələ burasındadır ki, Azərbaycan Respublikası Dövlət Neft Fondunun sərmayələrində Rus rublu cəmi 1,1%, Türk lirəsi isə 1% təşkil edir. Fondun vəsaitlərinin 47,1% dollarla, 35,7% avro ilə, 5,1% isə ingilis funtu ilə saxlanılır. Son zamanlar Türk lirəsinin sürətlə dəyər itirməsi rublun isə Amerikanın təhlükəsizliyinin Kremlin aqressiyasından müdafiəsi üzrə akt adlanan sənədin mətni açıqlanandan sonra ABŞ dollarına nisbətdə məzənnəsinin ucuzlaşması Azərbaycanın dövlət neft fondunun gəlirlərini də azaldır. Əlbəttə, məsələnin bu tərəfi də var ki, gərək zamanında sabit olmayan valyuta ilə sərmayələr saxlamağı daha da məhdudlaşdıraydılar. Buna Cəmil müəllim demişkən ağılları imkan verməyib, amma digər tərəfdən də hər halda Azərbaycanın əsas gəlirləri Qərb və Amerika maliyyə vahidlərinə bağlıdır. Seçim buna görə məhdudlaşır və istər xarici siyasətdə, istərsə də daxili siyasətdə bu amilləri mütləq nəzərə almaq lazım gəlir. Xəzər dənizinin ətrafında yerləşən 5 dövlətin başçıları nəhayət bir yerə toplaşıb bu dənizi öz aralarında bölə bildilər. Amma bunun üçün dənizin adını dəyişdilər. Onu qismən göl də adlandırmadılar, çünki belə olanda da bölgü göllərin bölünməsinin beynəlxalq təcrübəsinə əsasən qərar çıxarılmalı idi. Bu isə Xəzər ətrafındakı ən böyük dövlətin, yəni Rusiyanın istəklərinə cavab vermirdi. Buna görə də dəniz söhbətini də ortadan qaldırdılar, göl söhbətini də Xəzəri su hövzəsi adlandırdılar. Onu böləndə Rusiyanın marağına uyğun olan qərar vermək mümkün olsun deyə. Bir balaca tarix dərsi götürək. Dənizin, bəli məhz dənizin indiki adı Xəzərdir, Xəzər dənizidir. İndi dünyada hamı onu bu adla tanıyır, amma bu dənizin bu zamana qədər 70-ə qədər adı olub. Ruslar lap qədimlərdə onu Xvalis dənizi adlandırıblar. Xvalislər Rus mənbələrində o cümlədən də məsələn qədim Rus əlyazmalarından sayılan Lavrenti salnamələrində eləcə də Tatishevin qeydlərində Cənub Bolqarları adlandırılan türk dilli bir xalqa Rusların verdiyi ad olub. Buna görə də dənizi Xvalis dənizi adlandırıblar. Rusça Xvalistkoye More, amma lap qədimdən Strabonun yazılarında bu dənizin adına Kaspium deyilib. Qədim Yunanlar Xəzər ətrafındakı Qorqan şəhərinin və Hirkaniya əyalətinin adı ilə bu dənizə Hirkan dənizi də deyiblər. Ərəb mənbələrində də onun adı Xəzər olaraq keçib. Ərəblər isə dənizi onun ətrafında yaşayan xalqların dilindən götürərək belə adlandırıblar. Yəni Bəhrul Xəzər. Orta əsrlərdə Xəzərin bir Abeskun adı da olub. Bu, indiki Neftçaladan şərqə doğru, indi dənizin altında qalan Abeskun adlı şəhərin adı ilə bağlı olaraq deyilib. Xəzərin Dərbənd dənizi, Saray dənizi, Mazandaran dənizi kimi adları da eyni qayda üzrə sahildəki böyük şəhərlərin və ya vilayətlərin adı ilə eyniləşdirildiyi məntiqi ilə qeydlərə düşüb. Məqsədim tarix mühazirəsi oxumaq deyil və Xəzərin indiyə qədər var olan bütün 70 adını da xatırlatmaq deyil. Məqsədim odur deyim ki, bütün bu adların hamısında əlavə olaraq onun məhz dəniz olduğu göstərilib. Ona görə ki, onun ölçüləri bir göl olmaq üçün çox böyükdür. Üstəlik, sonrakı tədqiqatlar da sübut edib ki, Xəzər məhz okean yer qabığı üzərində bərqərardır. Okean yer qabığı yer səthinin 56%-ni təşkil edir. Onun başlıca cəhəti az qalınlığa malik olmasıdır, yəni 5-7 kilometrlik bir qabıq qatıdır və bu da iki təbəqəyə ayrılır. Bu təbəqələrdən biri gillərdən, silisiumlu və əhəngli lillərdən ibarət olan çökmə qatdır, o biri təbəqə isə sualtı vulkanların püskürməsi nəticəsində yaranan bazalt qatıdır. Bu arayışı ona görə verirəm ki, Xəzərin dəniz olmadığı iddiasını yalnız bir parametrə iddia etməklə nəticə çıxarmaq o qədər də doğru deyil. İndiki siyasi təcrübədə belə iddia edilir ki, Xəzərə axan çaylar var, amma ondan axan çaylar yoxdur. Buna görə də Xəzər dəniz deyil, göldür, qapalı göldür yəni. Amma mən də bir neçə başqa parametri qısaca olaraq xatırladıram. Bunlardan biri dənizin həcmidir, ikincisi coğrafi mənşəyidir, üçüncüsü tarixən verilmiş addır və s.
Xəzərin tarixən 70-ə qədər adı olduğunu dedim və bu adlardan heç birində də o göl adlandırılmır, məhz dəniz adlandırılır. Məsələn, Xıvalis dənizi, Saray dənizi, Mazandaran dənizi, Abeskun dənizi və s. İndi siyasi maraqlar xatirinə onu dəniz adlandırmaq istəməyənlər görünür coğrafi və fiziki parametrlərdə nəzərə alaraq utandıqlarından göl də adlandırmayıblar, məhz su tutar, su hövzəsi adlandırıblar. Dünyadakı bütün dənizlər, çaylar, okeanlar su hövzəsidir və bu termini əməliyyat masasına yatırılıb bölünən Xəzərə aid etmək siyasi konyunkturanı çox gözə soxur və bu bölgü prinsipində Azərbaycanın, eləcə də digər Xəzəryanı respublikaların mənafiləri su tutar kökünə düşür. Nə var bu anlaşmada ki, bundan ötürü Xəzər dənizini 22 il davam edən danışıqlardan sonra hətta Nohur da adlandıra biləcək qədər qabağa gəliblər. Birincisi, ən mühüm razılaşma bundan ibarətdir ki, dənizdə, yəni rəsmi razılaşmalara baxmayaraq, biz onu hələ də dəniz adlandırmaqda israrlıyıq. Sahil dövlətlərindən başqa heç bir dövlətin hərbi gəmiləri ola bilməz. İndi Xəzər dənizində toplam hərbi gəmilərin toplam sayı 272-dir. Bunlardan 28-i Rusiyanın, 60-ı İranın, 67-si Azərbaycanın, 91-i Qazaxıstanındır. Dənizdə ən az hərbi gəmi Türkmənistana məxsusdur və onların sayı 26-dır. Amma Rusiyanın Xəzər dənizində olan hərbi gəmilərinin sayına aldanmayın, onların gücü və hərbi potensialına, hərbi strateji təyinatına görə digər bütün Xəzəryanı dövlətlərin hərbi potensialından böyükdür. Yəni, Xəzər dənizində Ruslar hərbi baxımdan ən güclü mövqeyə malikdir. Ticarət gəmilərinin sayı isə əlbəttə daha artıqdır. İndi Xəzər dənizində irili xırdalı 487 ədəd ticarət gəmisi var. Qeyd elədim ki, bu anlaşmaya görə Xəzər dəniz deyil, göl də deyil, eləcə su olan yerdir. Bu su tutar da bir neçə hissəyə bölünür. Bunlar daxili sular, ərazi suları, balıqçılıq zonası və ümumi su məkanıdır ki, bütün Xəzəryanı dövlətlərin istifadəsi üçün açıqdır. Amma bir mühüm şərt yenə də Azərbaycanın maraqlarını başqa dövlətlərdən ilk növbədə də Rusiyadan asılı duruma salır. Anlaşmada qeyd edilir ki, Xəzərdə böyük dəniz layihələrinin həyata keçirilməsi zamanı mütləq ekoloji faktor nəzərə alınmalıdır. Bu da əlbəttə sahilyanı dövlətlərlə razılaşdırılmalıdır. Maraqlıdır ki, böyük dəniz layihələri ifadəsi elə bu şəkildə də qeyd edilib. Yəni, dəniz olmayan Xəzərdə, rəsmən dəniz kimi tanınmayan Xəzər dənizində böyük dəniz layihələri ifadəsinin necə yazıldığı ya tələskənlikdir, ya da başqa termin tapılıb ortaya qoyulmaması ilə bağlıdır. Hər halda 22 ildə bəs etməyib ki, Xəzərin coğrafi adı ilə siyasi adını birləşdirmək mümkün olsun. Böyük dəniz layihələri və ekoloji faktor o deməkdir ki, Azərbaycan özünə aid olduğunu saydığı neft yataqlarında istehsalla məşğul olmaq üçün qonşu dövlətlərlə razılaşdırmalıdır. Bu, iri neft mədənlərinin istismarı ilə bağlı layihələrin taliyini, eləcə də neft və qaz kəmərlərinin taliyini Rusiyadan asılı duruma salır. Əslində, Xəzərin statusu ilə bağlı anlaşmanın imzalanmasının əsas mahiyyəti də elə bundadır ki, Türkmənistan və Qazaxıstan əlbəttə Azərbaycanla birlikdə öz karbohidrogen ehtiyatlarını istehsal edib, Xəzər üzərindən Avropaya nəql etmək istəyirlər. Bu anlaşma olmadığına görə Transxəzər nəqliyyat kəmərlərinin çəkilməsi də sual altına düşürdü. Nursultan Nazarbayev bu baxımdan imzalanan konvensiyanı Xəzər dənizinin konstitusiyası adlandırıb. Təbii, mən sizə bu məsələ ilə bağlı səthi bilgilər verdim və mütəxəssislər daha detallı məlumatları ümid eləyirəm ki, cəmiyyətə təqdim edəcəklər və biz də çalışacağıq ki, onlara bu məsələdə yardımcı olaq. Xəzər dənizi Azərbaycanın şərqində yerləşir, ölkəmizin qərbində isə uzun illərdir davam edən ərazi natamamlığı və müharibə vəziyyəti var. Əslində, bu müharibə vəziyyəti ifadəsini də bir qədər ehtiyatla işlətmək lazım gəlir. Məsələ burasındadır ki, orada, yəni ölkənin qərbində Azərbaycan hökumətinin həll etməli olduğu bir ərazi problemi var. Ölkənin ərazi bütövlüyü yarımçıq qalıb, zaman-zaman da cəmiyyəti elə bu müharibə vəziyyətindəyik sözləri ilə xaltur eləyərək alladırlar. Amma hökumət özünü heç zaman müharibə vəziyyətində olan ölkə kimi aparmayıb. Nəyi nəzərdə tutduğumu indi Azərbaycan hakimiyyətinin Ermənistana doğru dikilən baxışlarından anlamaq mümkündür.
Tamamilə mümkündür ki, indi Ermənistanda gedən proseslər İlham Əliyevi əməlli başlı qorxudur. Qorxulu anonslar qorxu yaratmalıdır. Ermənistanda yeni hökumət özündən əvvəlki hakimiyyətin iqtisadi xarakterli cinayətlərini araşdırır, siyasi azadlıqların boğulması faktları üzrə geniş təhqiqatlara başlayıb və artıq bəllidir ki, ex-prezidentlərdən biri olan Robert Koçaryan, baxmayaraq ki, Kremlin nomenklaturasındaydı və Qazpromun da səhmdarlarından biri idi, həbs edilib. Başqa həbslər də var və yüksək çinli məmurların həbsi başqalarına da görç olmalıdır yəqin ki. Amma mən Ermənistandakı vəziyyəti şərh etmək fikrində deyiləm. Elə belə xatırlatmadan sonra Azərbaycandakı məsələləri izah etməyə dəyər. Ermənistandakı durumu ona görə xatırlatdım ki, orada korrupsiya öz miqyasına görə Azərbaycanda olduğunun onda biri qədər ya olardı, ya da olmazdı. Təbii, bu onda bir də Ermənistan üçün balaca rəqəmlər deyildi. Belə çıxır ki, iqtisadiyyatın real həcminə baxmayaraq korrupsiyanın faiz göstəriciləri elə aşağı-yuxarı eyni olub Azərbaycanla. Yəni, əgər Azərbaycanda qara iqtisadiyyatın həcmi 60%-dirsə, elə Ermənistanda da o qədər olub. Bu rəqəmi də şərti olaraq deyirəm, ola bilər ki, qara iqtisadiyyatın həcmi 60% deyil, bəlkə də 65%-dir. Kim bilir? Təqribi hesablamaq olar. Dəqiq hesablamaq üçün dəqiq rəqəmlərə çıxışın olmalıdır. Mənim belə rəqəmlərə çıxışım yoxdur. Hətta ölkənin ən peşəkar iqtisadçıları da bu rəqəmləri dolayı yollarla nisbətdə və ya müqayisədə əldə edə bilirlər. Amma hətta mənim misalımdan belə çıxır ki, Azərbaycanda istehsal edilən mal və məhsulların hər 100 manatının 60 manatı dövlət nomenklaturasının gözünə soxulur, yerdə qalan 40%-ni isə üstündə büdcə qurulur və s. Bu da hələ hamısı deyil, çünki büdcə vəsaitlərinin çırpışdırılması da başqa mövzudur. Amma pul yoxdur və görünür elə buna görə pul yoxdur. Məsələn, Azərbaycanda keçirilən məktəblilər arası 2-ci robot olimpiadasının qalibi olan məktəbli Yasin Quliyev Meksikada keçirilən beynəlxalq yarışa qatılacaqmış. Yarışda iştirak etmək üçün Rabitə Nazirliyinə müraciət edilib. Nazirlik deyib ki, xərcləri qarşılamağa imkan yoxdur. Pul yoxdur yəni. Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin bir məktəblini Meksikaya göndərməyə pulu yox imiş. Kül sizin başınıza. Və sonunda nə iş görürsünüz orada? Saytları bağlamayın, bağlamaq istədiyiniz saytların redaktorlarını çağırın. Deyin ki, məsələn, 10 nəfərsiz birləşin, bu uşağı Meksikaya göndərin. Göndərərdilər məncə. Rabitə Nazirliyinə isə desəydilər ki, Meksikadan 10 nəfər məktəblini və ya məktəbsizi Azərbaycanda keçirilən olimpiyadaya və ya hansısa bir idman yarışına gətirmək lazımdır, qaça-qaça eləyərdilər. Bir Azərbaycanlı şagird üçün isə pul tapılmaz, qəhətə çıxar. Eybi yox, bu günlərdə yəqin yenə də vaxt edib araşdırarıq, görək niyə hamının hər şey üçün pulu var, amma bunların niyə yoxdur. Hətta JEK müdürlərinin belə pulları var, amma Rabitə Nazirliyinin pulu yoxdur. JEK müdürlərinin süpürgəçilərin maaş kartlarını müsadirə etdiklərinə görə, özlərinə görə pulları yaranır. Amma axı, deyəsən, Azərbaycanda süpürgəçilik də ekstremal peşəyə çevrilib və şəhərin küçələrini süpürmək sanki döyüş əməliyyatları zamanı yaralıları ön xəttdən çıxaran tibb personalının fəaliyyəti qədər təhlükə altına düşür. İndi nəsə dəb düşüb, ayda ən azı bir süpürgəçini maşın vurub öldürür. İnsan cəmiyyətlərində hətta bircə belə faktdan sonra fövqəladə müzakirələr keçirilməlidir, önləyici tədbirlər görülməlidir. Önləyici tədbirlər isə işıldayan köynəklərin paylanması kimi düşük səviyyəli profilaktikadan ibarət ola bilməzdir. Bir süpürgəçi üçün nə fərqi var ki, onu işıldayan köynək giyindiyi halda vurub öldürüblər, ya belə köynəyi olmadığı halda vurub öldürüblər. Küçələri, xüsusilə də avtomobillərin sürət limitinin yüksək olduğu küçələri süpürmək üçün xüsusi texniki qurğular alınmalıdır. O küçələri insanların süpürməsi yol verilməzdir. Hələ 2014-cü ildə baş nazirin həşəmətli müavinlərindən olan Abid Şərifov elan etmişdi ki, Çin Xalq Respublikası Azərbaycana kommunal təsərrüfat işlərini yerinə yetirmək üçün zəruri avadanlıqlarının alınmasına görə milyonlarla qrant ayırır. Ötən ilin bu zamanlarına qədər bu rəqəmin hətta 70 milyon dollara qədər yüksəldiyini də deyirdilər.
Orada əsas şərtlərdən biri belə idi ki, avadanlıqlar mütləq Çindən alınmalıdır və bu avadanlıqların əksəriyyəti də küçə və yol işlərini, o cümlədən qışda və yayda küçələrin təmizlənməsi üçün zəruri olan qurğular və maşınlar idi. Mənim ağlıma gələn budur ki, həmin Çin qrantı ilə alınan maşın və avadanlıqlar ölkəyə gətirilmədən hansısa başqa bir yerə satılıb, yoxsa axı bunlar 70 milyon dollarlıq avadanlıq maşın zəruri zamanlarda Bakı küçələrində niyə görünməsin ki? Ola bilər ki, həmin avadanlıqları satıb, yüzdə bir hissəsinə süpürgə düzəltdiriblər və həmin o işıldayan jiletlərdən alıb gətiriblər. Kimin ağlına başqa fikir gəlirsə desin, biz də bilək və hesablayaq. Rəsmi izahatı olmadığına görə yalancı rəsmi arayış dalınca da girinc olmayacaq. Həm də axı, onsuz da bunların heç biri rəsmi adam deyirlər. Çünki bütün işlərinin 10% rəsmidirsə, 90% qeyri-rəsmidir. Azərbaycan zaten qeyri-rəsmi idarə olunur. Yalnız aşağılara yönəlik hansısa sosial cərrahiyyə əməliyyatlarında rəsmi inzibati hikkə müşahidə edilir. Hətta inflyasiyada rəsmən aşağı təbəqələri vurur və yuxarılar hər cür inflyasiyanın qarşısında daha çox qazanacaqlarını qarantiləyib, sevinirlərmiş kimi görükürlər. Bu məsələ ilə bağlı Milli Şuranın sədri Profesor Cəmil Həsənlinin çox maraqlı açıqlaması oldu bu həftə. Cəmil Həsənli hakimiyyətin beyni xalqın cibi kimi boşdur şəklində ümumiləşdirdiyi açıqlamasında İlham Əliyevin prezident seçkilərindən sonraki davranışlarını səciyyələndirdi. Güman edirəm, unutmamısınız, bu il aprel ayının 11-də Azərbaycanda növbədən kənar bir fars oldu. Hökumət onun adını prezident seçkiləri qoymuşdu. Cəmil Həsənli də 11 apreldən sonra hakimiyyətin tündləşdirdiyi sosial siyasəti nəzərdə tutaraq qeyd elədi ki, 11 aprel seçki məsləkəsi ərəfəsində İlham Əliyev ucdan tutma, əmək haqqı və pensiyaları 10% artırmaq haqqında sərəncamlar imzalayırdı. Halbuki, mövcud qanunvericiliyə görə inflyasiya 2 rəqəmli həddə çatanda hökumət avtomatik indeksləşdirmə keçirməli idi. İnflyasiyanın səviyyəsi 11-13% həcmində etiraf edilsə də, indeksləşdirilmə keçirilmədi və xalqın halal haqqı ona sədəqə kimi verildi. Ölkədə orta aylıq əmək haqqının həcmi 308 dollar göstərilsə də ki, bu hətta Gürcüstanda olduğundan da 2 dəfə azdır, əhalinin 70%-dən çoxunun əmək haqqı və pensiyası 200-250 manatın da aşağısında olduğundan, bu 10% artımlardan adamların əlinə 5-6 manat gəldi, çıxdı. Amma bu qəpik quruş artımı da bir tərəfdən bahalaşmış bazar uddu, digər tərəfdən heç seçkidən 3 ay keçməmiş hökumət yeni qiymət artımına rüsum və cərimələrin həcminin artırılmasına start verdi. Avqustun 1-dən avtobus və metroda gediş haqqı 50% qaldırıldı. Deməli, 3 ay əvvəl pensiyası 5 manat 60 qəpik, əmək haqqı 6 manat 22 qəpik artmış vətəndaş bu artımın üzərinə hər ay 10-12 manat da qoyub nəqliyyatdakı qiymət artımını kompensasiya etməlidir. Əgər hər ailədən hər gün 3-4 nəfər şəhərə çıxırsa, nəqliyyatda qiymət artımı həmin ailə büdcəsinə hər ay 40-50 manat ziyan vurmuş olur. Digər tərəfdən, 10% əmək haqqı və pensiya artıran hökumət rüsumların həcmini 30 dəfə, bəzi cərimə növlərini 50-100 dəfə, bəzi cərimələri isə hətta 300 dəfə artırıb. Onun kisəsi 22 manatdan 24 manata qalxdı. İndi də dövlətin nəzarətində olan televiziyalarda yanacağın enerjinin qiymətlərini qaldırmağın təbliğatına aparırlar. Bu artan qiymətləri, cərimələri kim ödəməlidir? Saxta inkişaf konsepsiyası əhalini taqətdən salıb. Tarif Şurasının qiymət artımı qərarları iqtisadi məzmun daşımır, sırf inzibati xarakter daşıyır. Deyirlər, nəqliyyat Gürcüstanda 35 qəpikdir. Axı, orada orta əmək haqqı da Gürcüstanda Azərbaycandan 2 dəfə artıqdır. Əgər müqayisə edirsinizsə, bəs bunu niyə nəzərə almırsınız? Nəzərə almırsınız ki, Estoniyada ümumiyyətlə şəhər nəqliyyatı pulsuzdur. Gediş haqlarının qaldırılmasından büdcənin qazancı aşağı-yuxarı 20 milyon manatdır. Dövlət üçün bu elə də böyük vəsait deyil, amma xalqın hökumətə etimadının itirilməsinin qiyməti bundan çox bahadır. Aparılan yaratmaz soyğuncu siyasət hökumətin başı ilə xalqın cibini eyniləşdirib.
Növbəti qiymət artımı ərəfəsində ikisi də boşdur. Yuxarılarda ağıl qalmayıb ya da elə əvvəldən olmayıb ağıl yerinə də nə gəldi işlədiblər. Elə bu ağılsızlıqla da işləyirlər. Bu ağılsızlıqla da əhaliyə qarşı davranıblar və davranmaqdadırlar. Azərbaycanın ən gözəl və füsunkar təbiəti ilə fərqlənən yerlərindən biri şübhəsiz Zaqatalıdır, eləmi? Gözəl təbiət, dağlar, sərin meşələr, çaylar, şır-şır axan bulaqlar və elə bu bulaq başında da dayanıb nəfəsimiz dərək. Görün, bir hökumətin nə qədər ağlı olmamalıdır ki, təbiətin heç nəyi, o cümlədən də əlbəttə bulaqları əsirgəmədiyi, hətta su təsərrüfatı naziri də bu rayondan olduğuna baxmayaraq, belə bir yerdə insanlara içmək üçün nə təklif edilir? Gördüyünüz bu su Muxaq kəndinə, cəmaatına verilən sudur. Görə bilərsiniz bunu. Zaqatalı rayonu Muxaq kəndində verilən sudur. Deməli, bu su kəməri 1980-ci illərin əvvəlində verilən çəkilmiş sudur. Muxaq kolxoz tərəfindən çəkilmiş sudur. Bu suyun demək istismar müddəti 25 ildir və istismar müddətini çoxdan keçib. İndi gördüyünüz bu su gör nə vəziyyətə düşüb. Bütün yuxarıda filtrlər hamısı dağılıb. Amma Prezident aparatına yazılmışdı məktub 2009-2010-cu illərdəki su bu vəziyyətdədir. Oradan cavab gəldi bizə İqtisadiyyat İnkişaf Nazirliyindən ki, Muxaq kəndinə 2010 yoxsa 2011-ci ildə Muxaq kəndi su ilə təzə su vurğuları yaranıb, su çəkilib deyə və bir neçə evlərə də şoçik paylanıbdır ki, paylanmışdır. Demək, buradan belə çıxır ki, su sənədlər üzərində çəkilibdir. Amma gördüyünüz bu su keçmişdə çəkilən sudur və bu istismar müddətinin başa çatıb. İndi də gör o cəmaat nə vəziyyətdəki suyu içir. Bax, gördüyünüz budur vəziyyət. Bu arada bir məsələni mütləq vurğulayım. Bəllidir ki, ucqarlarda, hətta ucqar olmayan kənd rayonlarında insanların haqları daha çox pozulur. Üstəlik, paytaxtdan fərqli olaraq bu hadisələr daha çox ictimailəşməmiş qalır. Ölkənin rayonlarındakı izləyicilərimizdən xahiş edirəm, bu faktlar barədə bizi məlumatlandırmaqdan çəkinməsinlər. Birincisi, öz problemləriniz ki, onları dövlət qurumları həll etməkdən boyun qaçırır. Bu cür problemlər haqqında məlumatları bizə göndərin. Eləcə də danışlarınızı təşviq edin ki, onlar yerli inzibati dələduzluq və hüquqsuzluq faktları ilə bağlı bizə müraciət etsinlər. Bunun üçün bizim kontaktlarımız müntəzəm olaraq elan edilir və sizə həm operativ cavablar verilir, həm də həmin problemlər efirə mütləq verilir. Az əvvəl bir məsələ haqqında danışdım ki, Azərbaycanda beynəlxalq olimpiyadada birinci yeri tutan Yasin adlı məktəblini Meksikaya göndərmək üçün pul tapılmır və Rabitə Nazirliyi də pulumuz yoxdur deyib, yaxasını çəkib qırağa. Niyə Rabitə və Yüksək Texnologiyalar Nazirliyi? Ona görə ki, olimpiyada yüksək texnologiyalar sahəsinə aiddir və elə belə də adlanır ki, məktəblilər arası ikinci robot olimpiyadası. Kənd Təsərrüfatı Nazirliyinin sahəsi deyil, ona görə də məsələni Rabitə Nazirliyi ilə həll etmək lazım ola bilərdi. Kənd Təsərrüfatı Nazirliyi ilə bağlı ikicə kəlmə də deyib keçəcəm o məsələyə ki, Rabitə və Yüksək Texnologiyalar Naziri Ramin Quluzadə Yasin Quliyevi Meksikaya göndərmək üçün pulu hardan tapa bilərdi və hələ də gec deyil. Kənd Təsərrüfatı Naziri vəzifəsinə Asan xidmətin rəhbəri İnam Kərimov təyin ediləndə mən dedim ki, bu gənc adam istedadlı və bacarıqlı insandır. Əla menecer ola bilər, amma iki səbəbdən onun Kənd Təsərrüfatı Naziri kimi heç bir uğuru ola bilməz. Birinci səbəb budur ki, kənd təsərrüfatı sektoru xüsusi ixtisaslaşmış sektordur. Burada yaxşı menecer olmaq kifayət etməz. Gərək sektorun problemləri, perspektivləri, ənənələr, təsərrüfatın incəlikləri ilə bağlı minimal anlayışların olsun.
Bu minimal anlayışı da dərk etmək üçün həmin İnam Kərimov kəndlərdən birinə gedib, bir quzunu qucağına aldı, şəkil çəkdirdi və ona elə gəldi ki, sistemin incəliklərini tamamilə mənimsədi və oldu xalq adamı. Hətta xalq adamı olmaq da yetmir, gərək təsərrüfatı biləsən axı. İnam Kərimov bu sahənin adamı deyil, o Mikhail Cabbarovun təhsil sektorundakı rekordlarını təzələməkdən başqa heç nə eləyə bilməz. İkinci səbəbi də demişdim. Demişdim ki, ölkənin aqrar sektorunda prezident ailəsinin, o cümlədən Azərsun və Paşa Holding kimi nəhənglərin bitib tükənməyən aqrar tamahlarının qarşısına qucağına quzu alaraq çıxa bilməzsən, bu nəhənglərin iddia və sistemsiz tamahlarını cilovlamaq üçün başqa keyfiyyətlər var ki, həmin keyfiyyətlərin də heç biri İnam Kərimovun mübarək və nurlu simasında görükmür. Bu ikinci proqnozum da özünü doğruldur. Rayonlarda əhalinin qəbulu üçün təşkil edilən kampaniyalara gedən İnam Kərimov şikayəti olan fermerlərə deyir ki, bu holdinglərin adını çəkməyin, mənim onlara gücüm çatmaz. Azərsunla və Paşa Holdinglə bağlı aqrar problemlər milli təhlükəsizlik konsepsiyası daxilində mərhum Hacı Məmmədovun və ya məhrum Akif Çovdarovun stilində həll edilir. Kəndlilərin və fermerlərin isə başqa problemləri əsasən yoxdur. Bütün problemlər bu dinozavrların hüdudsuz iştahası ilə bağlıdır. Açığı heç bilmirəm, bu kənd təsərrüfatı söhbəti hardan gəldi çıxdı. Mən Ramin Quluzadə haqqında danışacaqdım və ya ona tövsiyyə verəcəkdim ki, məktəbli Yasin Quliyevi Meksikaya göndərmək üçün hardan pul tapsın. Ümid edirəm, bu tövsiyyəni cənab nazir boşuna yelə verməyəcək deyirlər axı, bunlar yalnız qara rəngi görürlər, qərəzlidirlər, şişirdirlər, nə bilim bizi əjdaha qədər heybətli və qorxunç təqdim edirlər. Sizi əjdahadan daha qəvi qorxuların ünvanı kimi təqdim etmək üçün konkret faktlarımız da var. Bu faktları hər zaman deyirik, cəmiyyətə də təqdim edirik. Məsələn, 3 gün əvvəl Bakıda gənc fəal Xalq Cəbhəsinin üzvü Orxan Baxışlının məhkəməsi keçirilirdi və ya buna cəhd edilirdi ki, bu prosesi hamı məhkəmə adlandırsın. Mən də kompromisə gedərək prosesi məhkəmə adlandırıram. Orxan Baxışlının cibinə mi, yastığının altına mı, ayaqqabısının içinə mi heroin atıb şərliyərək tutublar. Yeni bir şey deyil və buna görə də iradım da yoxdur. Bəs adamları necə tutub şərləmək olar ki? Bunun daşlaşmış qəlibləri var və bu qəliblərdən birindən istifadə etmək mütləq lazım gəlir. Məsələn, Mədəd Quliyev dindarları harda gəldi vurub öldürür və böyrünə də bir makarov tapancası atır ki, adam silahlıydı, müqavimət göstərirdi və vurub öldürdük. Mənə elə gəlir ki, qətlə yetirilən bu vətəndaşların hamısının yanına qoyulan tapancalar ilə eyni tapancalardır. Əməliyyat məqsədi ilə bir makarov tapancası ayrılıb, həmin tapancanı öldürdükləri bütün şübhəli deyilən şəxslərin böyrünə atırlar və məsələni aqlaşdırırlar. Vəkil yox, istintaq yox, silis yox, heç nə yoxdur, sadəcə Mədəd Quliyev var, onun öldürdüyü insanlar var. Bu, dini radikal kimi tərtib edilən adamların zərərsizləşdirilməsi üçün tətbiq edilən üsuldur. Bir də var, siyasi fəallara qarşı tətbiq edilən qaydalar. Bunların da cibinə heroin atmaq lazım gəlir. Rezon da var, əgər adam İlham Əliyevin, onun yaramaz sisteminin və sarsaq idarəçiliyinin əleyhinə cəsarətlə danışırsa, deməli, 100% narkomandır. Başqa necə ola bilər axı? Bu, yapalaq məntiqinə görə İlham Əliyevin əleyhinə danışan adamın ağlı başında deyil. Deməli, belələrini narkotiklə şərləmək lazımdır. Orxan Baxışlını da belə şərləyiblər. Cibinə heroin atıblar və indi də məhkəmə dedikləri meymun iclasına cəlb edirlər. Amma qapalı. İclas qapalıdır. Niyə qapalıdır? Orada nə baş verə bilər ki, ilk baxışdan adidən adi görükən ənənə halını almış şərləmə əməliyyatıdır. Bəs niyə bu prosesləri qapalı keçirmək lazımdır ki? Heç bir səbəb yoxdur. Ağılla adamların irəli sürə biləcəyi, ehtimal edə biləcəyi heç bir səbəbi yoxdur. Amma hər halda qapalıdır. Burada Orxan Baxışın Azərbaycan Xalq Cəbhəsi Partiyasının gənc fəalının haqqında quraşdırılmış cinayət işinə baxılmalı idi. Orxanın dostları, ailə üzvləri, anası gəlib ki, məhkəmədə iştirak eləsin. Amma növbəti bir riyakarlıq eləyiblər, məhkəməni xəlvət keçirirlər, rəsmən deməsələr də qapalı keçirirlər. İstəyirəm Azərbaycan cəmiyyəti bilsin ki, Azərbaycan rejimi öz represiyalarında yeni bir mərhələyə keçir. Necə ki, güc strukturları şübhəli şəxs adı altında vətəndaşları
vurub öldürürlər. İndi məhkəmələrdə də artıq yeni bir mərhələ başlayır. Məhkəmələr qapalı keçirilir. Hətta məhkəmələrdə yaxın adamların iştirakına da imkan verilmir. Azərbaycan iqtidarı tam olaraq öz xalqı ilə konfrontasiya, qarşı durma yolunu seçib. Azərbaycan iqtidarı qorxu içindədir, ölkəni idarə edə bilmir, günü gündən qiymətlər artır, yenidən qiymət artımı hazırlığındadırlar, xalqın nifrətinin artdığını da görürlər, narazılığın artdığını da görürlər, ona proporsional olaraq represiyanı gücləndirirlər. Orxan bəy olduqca savadlı, əqidəli, cəsur bir gəncdir, ədalətpərəst bir gəncdir və bu keyfiyyətləri daşıyan Azərbaycan gəncliyi Azərbaycan hakimiyyətinin hədəfindədir. Gəncsənsə, savadlı, əqidəli, mübarizsənsə, artıq bu hökumət səni düşmən buyurur. Orxan Baxışını cürov götürüblər, şərriyiblər, onun heç bir günahı yoxdur. Digər 150 nəfər siyasi məhbus kimi, o da Azərbaycandakı represiyaların qurbanıdır. Buradan Azərbaycan iqtidarına üst tutub demək istəyirəm ki, ölkəni idarə eləyə bilmirsiniz. Bu qədər sərvətləri olan ölkəni azlıq həddinə gətirib çıxarmısınız. Ölkə vətəndaşlarının hüquqlarını pozmaq, represiyaları artırmaq çıxış yolu deyil. Nə qədər represiya etsəniz də bu ölkədə minlərlə, on minlərlə insan öz haqlarından vaz keçməyəcək. Azərbaycan xalqı sizin düşündüyünüzdən daha cəsurdur. Azərbaycan xalqı sizin düşündüyünüzdən daha mübarizdir. Və bu mübarizə dayanmayacaq. Nə olur olsun, Orxan həbs olunub, yerinə başqa biri gələcək. O həbs olunacaq, yerinə başqa biri gəlib çıxacaq. Amma Azərbaycan xalqı bu zülümlə barışmayacaq. Mən bunu əmin eləyirəm. Azərbaycanda dəyişikliklər labibdir. Azərbaycan xalqı yenidən meydanlara çıxacaq. Azərbaycan hökuməti bu şəkildə anti-insani represiyalarla xalqın hiddətini daha da artırır. Ona görə də səslənirəm hakimiyyətə, Azərbaycan xalqı ilə qarşı durma siyasətindən imtina eləyin. Bu işdən zərərlə çıxan ilk növbədə özünüz olarsınız. Azərbaycan xalqını bu qədər sıxışdırmağa ehtiyac yoxdur. Azərbaycan xalqı nə istəyir? Normal bir insan kimi yaşamaq, oxumaq, müalicə olunmaq, işləmək, ailəsini saxlamaq. Bu ən elementar insani tələblərdir. Və bu tələbləri alana qədər Azərbaycan xalqının mübarizəsi davam edəcək. Sağ olun. Amma baxın, sözüm haradan qırıla-qırıla gəlir. Ramin Quluzadə məktəbli Yasin Quliyevi Meksikaya göndərmək üçün pulu haradan tapa bilərdi sualında ilişib qalmışıq. Normalda ağıllı təsəbbürlərə görə, daha doğrusu aldadılmış təsəbbürlərə görə Azərbaycanda belə bir problem olmamalıdır. Ölkə inkişaf edir, regionun ən pullu və varlı dövlətidir, prezidenti dartıb təyyarədən indirmək olmuş, bahalı reislərlə ən bahalı rəsmi və qeyri-rəsmi turlara çıxır, özünü dünyanın doğrudan da çox varlı bir ölkəsinin başçısı kimi mümkün olan hər yerdə gözə soxur, mümkün olmayan yerlərə erişmək üçün də bütün mümkün vasitələrə əl atır. Məsələn, bugünlərdə xırda-xırda paketlər üzrə 100 minlərlə pul bilirsinizmi nəyə görə dağıdılır? Necə edək ki, İlham Əliyev Donald Trump'la görüşsün? Trump'la görüşüb ona nə deyəcək, nəyinə gərəkdir onun Trump'la görüşmək, bunu başa düşə bilmirəm. Bəlkə Donald Trump'la görüşüb deyəcək ki, Yasin Quliyevi Meksikaya göndərmək üçün səfəri maliyyələşdirsin Amerika dövləti. İnanmıram bunu eləsinlər, çünki Amerikanların özəlliklə də Donald Trump'ın Meksikadan zəhləsi gedir. Bəlkə Donald Trump'la görüşüb onu Putin'lə və ya Erdoğan'la barışdırmaq istəyir. Buna da inanmıram, çünki vasitəçiliyi üçün mümkün sayıla biləcək ən uyğun sonsuz adam olardı. Açığı, bütün ölçülərdən baxanda İlham Əliyevin Donald Trump'la belə israrla görüşmək istəklərinə, hətta bu ehtimal edilən görüş üçün milyonlarla pul xərcləməsinə anlayışla yanaşa bilmirəm. Elə bir niyyətim də yoxdur ki, bu lobby xərclərinin bir qırağından kəsib Yasin Quliyevi Meksikaya göndərsin deyə bir təklif verim. Çünki onlar belə işləri eləməzlər. İlham Əliyev isə heç eləməz. Tapşırar Ramin Quluzadiyə, o da bəri başdan sözünü deyib oturub yerində ki, pulumuz yoxdur. Hətta bu sözdən sonra bu məktəblini Meksikaya göndərsələr də boş şeydir, vurulan zərər vurulu. Baxı, belə qabiliyyətli uşaqların hansısa ölkəyə, hansısa elmi çaplı yarışlara səfərini təşkil etmək prestij sayılmalıydı. Bu səfərin sponsorluğuna görə bir neçə dövlət qurumu, bir neçə özəl qurum özünü yiyib dağıtmalıydı ki, yox, biz eləyəcəyik. Sənədlərdə və televiziya ekranlarında o qədər yağlı inkişaf düsturları haqqında danışılır ki, düşünürsən,
il ərzində onlarla belə turları təşkil eləmək üçün basabas olmalıdı. Üstəlik, Azərbaycan Prezidenti İlham Əliyev daha bir sərəncam verib, DOST kod adıyla rəsmiləşdirdiyi bir dövlət qurumu da yaradıb. DOST, yəni Dayanıqlı və Operativ Sosial Təminat Agentliyi. Demək ki, ölkədə dayanıqlı və operativ sosial təminat məsələləri o qədər yüksək səviyyədədir ki, indi bu qəbildən olan rəsmi və ictimai təşəbbüsləri koordinasiya etmək üçün mütləq bir dövlət qurumu olmalıdır, eləmi? Xatırlayırsınızsa, daha əvvəllər Dayanıqlı İnkişaf Şurası, Maliyyə Bazarlarına Nəzarət Palatası, Apeliyasiya Şurası kimi qurumlar yaradılmışdı. Hətta strateji yol xəritəsi də hazırlanmışdı. Bu kompassız xəritələr İnkişaf Şuraları, dələduzluq mərkəzləri o qədər sıxlaşıb ki, biz də barmağımızı gizgahımıza diriyib, Ramin Quluzadənin, Məktəbli Yasin Quliyevin Meksika səfərini maliyyələşdirməsi üçün mənbələr axtarırıq. Ən ağıllı və kəsə bir fürsət vardı ki, Ramin Quluzadə həmin fürsəti əldən buraxdı. İctimai fəal Bəxtiyar Hacıyev Azərbaycana bir dron gətirmək istəyirdi. Həmin bu Yüksək Texnologiyalar Naziri həmin dronun ölkəyə soxulmasının qarşısını aldı və dedi ki, gəlin götürün aparın, yoxsa müsadirə edəcəyik və verəcəyik Paşa Holdingə. Niyə Paşa Holdingə? Ona görə ki, Eldar Mahmudovdan, Ziya Məmmədovdan üzübəri nə qədər predmet, mal, mülk və pul müsadirə edilirsə, hamısı Paşa Holdingə verilir. Bu, dövlətin arxa baxçası mı, həyatyana sahəsi kimi mi bir şeydir, amma təbii həyatyanı sahə olduğuna görə dövlətdən böyükdür. Məncə, Ramin Quluzadə həmin dronu tələmtələsik ölkədən çıxarmağı önərməyib, azacıq gözləsəydi, Qıratın qanadları yanmazdı. Ya da indi onu elə laab deyək ki, Bəxtiyar Hacıyevin özünə satıb, həmin pulla Yasin Quliyevi Meksikaya göndərə bilərdi. Bu fürsət əldən qaçırıldı, amma mənim təklif edəcəyim başqa bir fürsət də var. Bu fürsət isə başqalarına qıymaram, Şamaxıda var. Niyə Şamaxıda? Ona görə ki, oralarda doğuldum. Tozlu kənd yollarını ayaqlaya-ayaqlaya məktəb oxudum, bitirdim və oraları daha yaxından tanıyıram. Şamaxıda belə bir mənbə var ki, onu da məhz Ramin Quluzadə götürüb Yasin Quliyevi Meksikaya göndərə bilər. Nədir bu mənbə, nədən ibarətdir, mən deyim, siz də dinləyin və Ramin bəy Quluzadəyə də ərz eləyin, gedib oradan o pulu götürsün və Yasin Quliyevi Meksikaya yola salsın, uşağın xətrinə dəymək yaxşı deyil. Şamaxıda Rabitə Şöbəsinin Əli Vazər İslamoğlu adlı bir müdiri var. Əvvəlcə onu çağırıb xoşluqla boynuna qoymaq lazımdır. Bu, müqəddəs missiyanı maliyyələşdirsin. Təbii, istisna etmirəm ki, o da andaman eləyəcək ki, pulum yoxdur, eləyə bilmərəm. Hətta Şamaxıda Fərhadın inşaat materialları dükanına da borcluyam. İnşaat materialları dükanına da nəyə görə borclu olduğunu deməyəcək, amma mən indi deyərəm. Azər Əliyev Şamaxıda Rabitə Şöbəsinin müdiridir, dedim. Amma o qədər də müdür deyil. Müdiri əvəz eləyir və indiki durumundan da məmnundur. Əgər nazir ona desə ki, mən sənin əmrini verib təyin edirəm müdür, yəqin ki, etiraz eləyəcək, deyəcək ki, qoyun hələ biraz özümü doğruldum. Niyə belə deyəcək? Ona görə ki, Azər Əliyev cənab həmin Rabitə Şöbəsinin müdür əvəzi kimi maaşın 50%-ni alır, həm də müdür müavini kimi maaşın 100%-ni alır, həm də ATS-də baş mühəndis kimi sənədləşdirdiyi Famil Ələkbərovun adına yazdırılan maaşı bütöv alır və nəhayət həm də və hətta sürücü kimi sənədləşdirdiyi ştatın da bütöv maaşını alır. Yəni, orta hesabla götürsək, bir müdür bir idarədə 4 ştatın maaşını alır və pulu olmalıdır ki, bir məktəblini bir həftəliyə də olsa Meksikaya və ya hətta Avstraliyaya göndərsin. Təyyarə biletini Tiflisdən alsa, Lapraha göndərə bilər, oralarda bilet ucuzdur. Amma bu hələ hamısı deyil. Şamaxı rayonu ərazisində çoxlu sayda ölü nömrələr var. Yəni, sənədlərdən belə görünür ki, telefonlar konkret ünvanlara və konkret adamların adına çəkilib, amma əslində çəkilməyib və bunlara görə xidmət və digər haqlarını da ikinci qat buxalteriya sənədlərində gizlədirlər ki, Yunis Quliyevi Meksikaya göndərə bilsinlər. Bu dəqiqə əlimin altında təkcə Sabir qəsəbəsi üzrə onlarla belə ölü telefon nömrələri var, amma onların hamısını bir-bir sadalamaq mənasız vaxt itkisi olardı, buna görə də eləmirəm. Nazir adamdır, mənə inanmaya bilər, amma yəqin oralarda inandığı bir adam var, ona həvalə etsin ki, get Şamaxıya bu məsələləri araşdır və gətir görək, bunlar doğrudur ya yalandır.
Bunu ki etmək çətin deyil. Hətta onu da öyrənmək olar ki, niyə Şamaxı rayon rabitə şöbəsinin müdürü Azər Əliyevin inşaat materialları dükanına bu qədər borcu yaranmalıdır. Adam gedib Şamaxıda Sağıyan kənd bələdiyyəsindən ev tikmək üçün torpaq sahəsi alıb, yurd yerini ona veriblər köhnə erməni qəbristanlığında. Əlbəttə, kənd sakinləri biraz əyri baxırlar ki, birincisi qəbristanlıqda yurd salmaq yaxşı şey deyil. Nə dəxli var, erməni qəbristanlığıdır ya müsəlman qəbristanlığıdır? İkincisi, şıdırığı, şərab və xalq diplomatiyasının getdiyi bir zamanda qəbir daşları ilə əlləşmək dövlətin siyasətinə uyğun deyil. Nazirləri bilmirəm, amma Şamaxıllar dövlət təfəkkürü olan adamlardır. Amma Bakıda nazir nədirsə, rayonlarda da idarə müdürləri elə odur, o materialdandır, biraz böyüyü belə nazir kimi bir şey ola bilərlər, buna görə də belə iradlara qulaq asan deyirlər. Azər Əliyev də traktorları qəbristanlığa salıb, orada qəbir daşlarını eşəliyir, ora-bura sürüyür ki, bunların hansını inşaat materialı kimi, hansını döşəmə daşı kimi istifadə eləmək olar, hansını isə gərəksiz sayıb bir kənara sürütləmək lazımdır. Bu prosesin gedişində bəlli olub ki, inşaat materialları kimi istifadəyə yararlı ola biləcək daşlar azdır, buna görə də məcbur olub üst tutub yerli inşaat dükanlarına və onlara da beləcə borcu yarana bilərdi. Amma nəzəri baxımdan yarana bilərdi bu borc. Təcrübədə isə belə bir borc yəqin ki, yoxdur. Yəni, Ramin Quluzadə Azər Əliyevi çağırıb, məktəbli Yasin Quluyevin Meksika səfərinin xərclərini onun boynuna qoya bilər. Mən hələ bircə mənbə göstərdim. O birilər də tapıb, üzə çıxarmalıdır nazirin özü. Bəlkə də indi mən burada danışıram, amma orada xəbər çıxıb ki, artıq Yasin Quliyevi kimsə və ya elə rabitə və yüksək texnologiyalar nazirinin özü Meksikaya göndərib ola bilər. Hər halda bu faktları da nəzərə almaq lazımdır, ehtiyatda saxlamaq lazımdır. Bir də gördün, Azərbaycandan olan daha bir məktəbli belə bir uğura imza atdı və onu da harasa göndərmək lazım gəldi. Buna problemin daxili imkanlar hesabına həll edilməsi deyilir və belə şeyləri yadda saxlamaq lazımdır. Təbii alternativ və daha tərəddüdsüz variantlar da var, məsələn Heydər Əliyev fondu. Bu fond naməlum və qaranlıq mənbələr hesabına topladığı pulların hesabına ölkənin bütün məktəblilərini eyni gündə götürüb Meksikaya aparar və bir ayda orada saxlayıb heç geri gətirməyəcək qədər böyük imkanlara sahibdir. Son 12 ildə Heydər Əliyev fondu xarici ölkələrdə 32 iri layihəyə külli miqdarda vəsait ayırıb. Bunlardan 11-i Rusiyada, 8-i Gürcüstanda, 3-ü İtaliyada, 3-ü Fransada, 2-si Bosniya və Hersegovinada, hərəsində bir ədəd olmaqla da Pakistanda, Hindistanda, Almaniyada və hətta Amerika Birləşmiş Ştatlarında. Həştərxanda, məsələn, Knyaz Vladimirin ki, Rusiyada xristiyanlığın əsasını qoyduğu iddia edilir, onun heykəlini ucaldıb. Daha 10 dənə də məktəb, xəstəxana və bu kimi belə layihələrə imza atıb. İtaliyada, məsələn, qədim Roma katakombalarının xarabalıqlarının bərpası üçün pul ayırıb. Kapitoli muzeyinin filosoflar zalını təmir edib. Fransada 10-12-ci əsrlərə aid 7 kilsənin təmir və bərpası üçün pul ayırıb, o cümlədən Strasburgda məşhur katedral kilsəsinin təmir və bərpası üçün xərç çəkib. Almaniyada Berlin qəsrinin bərpa işlərinə maliyyə yardım edib. Amerikada Maryland ştatında bir məktəbə maliyyə dəstəyi göstərib. Hindistanda Goa ştatında stadion tikib və s. Mən bunların hamısını sadalamaq istəmirəm. Ramin Quluzadə də bu xərclərin mənbəyini soruşub öyrənə bilməz, amma axı Yasin Quliyevi də Meksikaya göndərmək lazımdır. Bu il qəbul imtihanlarını uğurla verən 10 min nəfərə qədər abuturiyent tələbə adını alsa da maddi imkansızlıqdan təhsil haqqını ödəyə bilməyəcəyi səbəbindən tələbə biletini götürə bilmir. Roma xarabalıqlarının bərpası üçün fəhlə gərəkdir mi? Qara fəhlə yəni, ali məktəblərə qəbul imtihanını uğurla vermiş, amma oxumaq üçün pulu olmayan 10 min nəfərlik gənc, enerjili azərbaycanlı gərəkdirsə götürün aparın, işlədin. Şamaxının rabitə şöbəsinin müdürünün yaxasından yapışıb silkələməyimi isə yerlilərimə qarşı xüsusi qərəzim kimi yozmasınlar deyə bir başqa rayondan da misal çəkə bilərəm. Azərbaycanda lətifələri ilə məşhur olan şair Hüseyn Arif vardı, Allah ona rəhmət eləsin. O, bir dəfə dostları ilə söhbətdə deyib ki, mənə yerli pərəst deyirlər, amma vallahi elə bir şey yoxdur, mən Ağstafallarla Qazaxlıları eyni gözlə görürəm.
İndi Hüseyin Qalanın söhbəti olmasa, mən də uzağa getməyib, lap yaxından başqa bir misal gətirəcəm ki, hamı görsün, mənim Şamaxıllarla göy saylılara münasibətim eynidir. Deməli, avqust ayının 13-də ayın bu nəsr günü Daxili İşlər Naziri Ramin Usubovun nəvəsi Göyçaydakı yeməkxanaların birində bir-iki yol yoldaşı ilə birlikdə oturub nahar eləyib. Yəni, nahar kimi nahar. Səssiz, köysüz və insafən şahidlər də deyirlər ki, çox mədəni və asudə bir şəkildə oturub nahar eləyirlərmiş. Restoranın həyətində Usubovun nəvəsinə yaxın stolda da 3-4 polis əməkdaşı oturub nahar edilmişlər. Usubovun nəvəsi ofisiantı çağırıb həmin polislərin hesabını ödüyüb. Polislər də nəsə şübhələniblər ki, Galinwagen-də gələn bu gənclər niyə bu qədər səssizdilər və nə günahları var ki, restoranda yemək yiyən polislərin də hesabını verirlər. Demək, əslində bu xeyirxah jest deyil, hansısa potensial və ya real cinayətə görə ödənilmiş xırda rüşvətdir. Polis fəhmi bu yerdə iki qat intuitiv vurğu ilə işləməlidir və bu təbiidir. Polis nəfərlərindən biri dərhal rəisə zəng edib ki, burada belə bir şübhəli hadisə qeyd alındı, təcili əməliyyat qrupu göndərin. Situasiyanı da ağıllı başlı təsvir ediblər. Rəis də düşünüb ki, belə halda hər ehtimala qarşı şərləmə ssenarisi dolmalıdır. Əgər orada bir neçə gənc bu qədər bahalı maşında peyda olub, restorandakı polislərin də hesabını verirlərsə, deməli, babat pullu hərflərdir. Buna görə də əməliyyata rəhbərliyi tapşırıb, bu işlər üzrə ixtisaslaşmış Rasim Mirzəyev adlı müfəttişə və əməliyyat qrupunu da göndəriblər həmin restorana. Qrup yetişib və gənclərə ilişib ki, sizinlə bağlı əməliyyat məlumatları var, maşınınızı yoxlamalıyıq. Onlar da etiraz etməyiblər. Niyə də etiraz etsinlər ki, maşının sahibi Daxili İşlər Nazirinin nəvəsidir, amma adam özünü də nazir nəvəsi kimi təqdim etməyib. Əməliyyat qrupu axtarışa başlayıb, peşəkar şəkildə avtomobilə heroin yerləşdirərək onu aşkar edib və gəncləri Əla Həzrət faktın qarşısında qoyublar. Avtomobilinizdə mənşəyi bəlli olmayan toz şəkilli maddə var, bu heroindir, ekspertizaya da göndərəcəyik, 100% təsdiq ediləcək. Neyniyək? Heç nə, bütün zahiri əlamətlərə, bahalı maşına sifariş edilmiş yemək çeşidlərinə günahkarmış kimi davranışa üstəlik, hansısa cinayəti gizlətmək üçün polis əməkdaşlarının hesabının da verilməsinə kimi əlamətlərə görə adamlar bahalı müştəri və ya bahalı qurban kimi qiymətləndiriliblər və onlara hesab göstərilib. 10.000 manat verirsiniz, biz nə sizi görmüşük, nə də sizin maşından tapılan heroini. Gənclər bir az çək-çevirdən sonra deyilən məbləği veriblər və əməliyyat qrupu hadisə yerindən uzaqlaşmaq istədiyi an Göysay rayon polis idarəsinin rəisi özünü əlim yandıda hadisə yerinə çatdırır ki, bəs sizin başınıza daş düşsün, kimə ilişdiyinizi bilirsinizmi? Ssenari burada başa çatır. Xırda bir detal da əlavə edim ki, Göyçay polis şöbəsinin bu Rasim Mirzəyev adlı əməkdaşı əvvəllər polis rəisinin müavini olub, hansısa şəkildə ilişib, həm də hədə qorxu ilə pul tələb etmək ittihamı ilə polis orqanlarından qovulub. Ramil Usubov qovub yəni və bir müddətdən sonra nələrisə nəzərə alaraq onu Göyçay polis şöbəsində müfəttiş kimi ştata bərpa edib. Ya kimsə tapşırıb, ya özünün yazığı gəlib, ya fikirləşib ki, indi Azərbaycanda elə hamı hədə qorxu ilə pul tələb edir və s. Amma mənim bu hadisədən çıxardığım bəzi nəticələr var. Birincisi, elə həmin 10.000 manatı Yasin Quliyevin səfər xərcləri fonduna keçirmək olar. İkincisi və ən mühümü. Daxili İşlər Naziri Cənab Ramil Usubovdan təvəqqə eləyirəm nəvəsindən soruşsun. Heroin atılıb şərlənən adam hansı hissləri keçirir? Əlbəttə, adam bilib ki, bunun sonu nə ilə qutaracaq, bilib ki, babası nazirdir və ölkə daxilində heç kim ona bu şəkildə ilişməyə cəsarət edə bilməz. Bilib bunların hamısını, amma lap ilk andaca heroinin aşkar edildiyi, ona göstərildiyi ilk saniyələrdə onun beynində hansısa şok effektləri yaranmalıydı. O hisslərin mahiyyəti ilə maraqlanmaq mütləq lazımdır. Nazir Ramil Usubov bunu edə bilər və mütləq etməlidir. Bu həftə qapalı məhkəməsi keçirilən Orxan Baxışlı da heroinlə həmin o Rasim Mirzəyev kimi ixtisaslaşdırılmış bir polis müfəttişinin əməliyyat yolu ilə şərlədiyi gənclərdən biridir. Babası nazir deyil, bahalı maşını yoxdur. Heç bir restoranda polislərin hesabını verməyib, amma cibinə heroin atıb tutublar. Güman edirəm, Nazir Usubov bu hissləri öz nəvəsinin dilindən eşidib onları dəyərləndirə bilər.
Ölkənin mərkəzində və bütün rayonlarında işlək olan şərləmə mexanizmləri var, yalan aparatları var, insansızlıq üçün nəzərdə tutulan həyat şərtləri var. Həmişə də deyirəm ki, Azərbaycan insanları bu qədər qeyri-standart, bu qədər fövqəladə, bu qədər nizamsız bir ortamda yaşaya bildikləri üçün sadəcə yaşaya bildiklərinə görə qəhrəmandılar. O, başqa məsələdir ki, bu qəhrəmanlığın ağzını başqa səmtə çevirib, normal insan həyatı üçün zəruri olan şərtləri təmin etmək lazımdır. Amma olana bərəkət deyib qəhrəmancasına verilən daha bir həyat mücadiləsi faktını xatırlatmaq istəyirəm. Salyanda Yenikənd kəndində 1982-ci il təvəllüdlü Gülnar Məmmədova qida zəhərlənməsindən Salyan rayon mərkəzi xəstəxanasına çatdırılsa da həyatını xilas etmək mümkün olmayıb və Gülnar xanım ölüb. Gülnar xanım Azərbaycanın kənd təsərrüfatından, yəni pomidordan və ya qarpızdan zəhərlənib, Azərbaycan səhiyyəsinin əlində də həlak olub. Dürüst bir ssenaridir, qanuna və məntiqə uyğun bir ssenaridir. Azərbaycan bu gerçəklərin ölkəsidir. Elə bir həftə əvvəl Almaniya hökuməti 3000 kilometr məsafədən Azərbaycana təcili yardım təyyarəsi göndərib, öz vətəndaşı saydığı 6 yaşlı uşağın həyatını xilas edə bilir. Bu debillər isə ehtiyatsızlıqdan küləyin səmtini dəyişdirdiyi rezin qayıqda 37 gün dolanan iki yeni yetmənin meyitini belə tapa bilmirlər. Bayaq Zaqatala'dan bir su epizodu göstərdim və Zaqatala kimi bulaqların cövlan etdiyi yerdə əhaliyə verilən suyu göstərdim. Masallıdan isə mənə yazırlar ki, əhali də yer göy də susuzdur, təşnədir. Konkret olaraq Masallının Eminli kəndindən yazırlar ki, nəinki adamlar elə əkin biçin də, bostanlar da, malqara da su deyib nalə çəkir, amma Viləş çayın da suyunu götürüb verirlər icra hakimiyyətinin başçısı Rafil Hüseynovun şəxsi təsərrüfatlarına. Deyəsən, ötən proqramda demişdim ki, zirə su anbarlarının suyu da Prezident İlham Əliyevin pomidor xiyar parniklərinə verilir. Rafil Həsənov öz prezidentinin quyruğunu tutub onu təqlid etmirmi? Ölkəyə, onun adamlarına və təsərrüfat həyatına bu qədər yetkin və bitkin, vahid mövqeydən nümayiş etdirilən komanda baxışını başqa harda görə bilərsiniz? Lətifəsi heç kimə dəyməsin deyərlər, axsaq atın kör da nalbənd olar. Masallıdan Bakıya baxanda at da elə görünür, nalbənd də. Nəysə, bugünə deyəcəklərim bu qədər idi, salamat qalın və sabahki proqramda davamını danışarıq.